Bugünkü izahımız olacaq səhifə 45-də servis nişanları, maddə 67. Servis nişanları formasından göründüyü kimi düzbucaqlı şəkildə və göy, ağ hissələrdən ibarət olan nişanlardır. Servis nişanları yollarda müvafiq obyektlərin yerləşməsi barədə bizə məlumat verir. İndi e, bir azdan aydın olacaq hansı obyektlərin yerləşməsini bizə məlumat verəcək. Servis nişanları yaşayış məntəqələrində bila vasitə obyektlərin yanında və ya onlara dönən döngələrdə quraşdırılır. Yaşayış məntəqələrindən kənar olan yollarda nişanlar əvvəlcədən obyektdən 60-80 km, daha sonra 15-20 km və ən nəhayət 400-800 metr aralığda quraşdırılır. Yaşayış məntəqələrindən kənar olan yollarda Yaşağış məntəqələri olan yollarda isə onlar obyektlərdən 100-150 metr aralığda quraşdırılır və ya ə, həmin obyektdə yaxın dönəcək yerlərində quraşdırılır. İndi baxaq. 6.1 nişanı. 6.1 nişanı ilk tibbi yardım məntəqəsini, yəni təcili tibbi yardım məntəqəsini göstərir. 6.2 nişanı, fikir versəz çарpayı var və üstündə həkim var, qırmızı işarə ilə göstərilmiş. Bu o deməkdir ki, xəstəxanadır bura, yatağı və həkimi var. 6.2 nişanı xəstəxana nişanıdır. 6.3 nişanı bu nişan yanacaq doldurma məntəqəsini göstərir. Yəni bu nişanı yolumuzun üzərində görsək, bilirik ki, qabaqda yanacaq doldurma məntəqəsi var. 6.4 nişanı, baxın, çəkiz işarəsidir. Bu deyir ki, avtomobilə texniki xidmət üçün qabaqda məntəqə var, texniki xidmət məntəqəsi. 6.5 nişanı avtomobilin üzərindən su axır, yəni moykanı göstərir, avtomobillərin yulma məntəqəsi olduğunu bildirir. 6.6 telefon məntəqəsi. 6.7 baxın, çəngəl bıçaq var, yəni qarşıda yeməkxananın olduğunu bildirir. 6.8 Şəkildən də göründüyü kimi içməli suyun olduğunu bildirir qarşıda. 6.9 Baxın, burada 6.2 nişanlı oxşuyur, amma üzərində ə, deməli həkim yoxdur. Bura sadəcə gəncələmək üçün olan mehmanxananın olduğunu bildirir. Mehmanxana, otel, motel bunların varlığını bildirir. 6.10 Camping. Biz buna nə də deyirik? Piknik ə kemping ə, üçün ərazi olduğunu bildirir qarşıda. 6.11 nişanı dincəlmə yeri. Baxın, ağac var, yanında da yer var dincəlmək üçün. Deməli, 6.11 nişanı dincəlmə yerini göstərir. 6.12 bu yol polisinin ə, daimi ə, postunu bildirir. Yəni ə, yol polisinin ə, post məntəqəsini göstərir. 6.13 bu polis hissəsini göstərir. 6.14 bu informasiya məqsədli quraşdırılır və e, informasiya stendidir. Bu bu stend adətən radarlardan əvvəl quraşdırılır bu informasiya stendi və bizə məlumat verir ki, qarşıda radar ola bilər. WC tualet və 616 tömərlik e, baxın adam qalğın üzərində çimir. 616 çimərləyin varlığını bildirir. 617 təcili əlaqə telefonludur. SOS 618 yanğın söndürən. Bu nişanlar hamısı servis nişanlar. Sayılacaq və dedik ki, servis nişanları obyektə qabaqda hər hansı bir obyektin yerləşməsi barədə bizə məlumat verir. Servis nişanları bu qədər. Ümid edirəm Hər bir izah aydın oldu sizə?